Yeri gelmişken sabahtan ölkədə Rusiya istehsalı olan Sputnik V vaksininin tətbiqinə başlanır. Bu barədə Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə məlumatında qeyd olunur. Sputnik V vaksininin istifadəsini Azadlıq Prospekti 112 ünvanında yerləşən Bakı Sağlamlıq Mərkəzində başlanacaq. Yaşı 18-dən yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna bilər. Vətəndaşlarımız bilməlidirlər ki, müxtəlif ölkələrdə istehsal olunan vaksinlərin ölkəyə gətirilməsinin əsas məqsədi vətəndaşlarımızın seçim imkanlarını artırmaqla yanaşı, peyvəndlənərək xəstəlik keçirmədən orqanizmdə anticisimlərin yaranmasını təmin etməkdir. Belə olan halda insan həmin virusa yoluxarsa xəstəliyi daha yüngül formada keçirəcək. Bu səbəbdən də bütün səhiyyə qurumları adından vətəndaşlarımızdan peyvəndlənmə prosesində aktiv iştirak etmələrini xahiş edirik.